Nə sürət məsələlərinə birinci sual. Deyir ki, 80 km/saat sürətlə hərəkət edən avtomobil getdiyi yola geri qaydarkən 60 km sürətlə hərəkət etmişdir. Avtomobil 7 saat yolda olduğu məlumdursa, qayıtmağa neçə saat vaxt sərf etmişdir? Hə. Deməli bax yazıram get mək qayıt maq. Demək, gedib qayıtmağa 7 saat vaxt sərf eləyib. Tutaq ki, getməyə x saat vaxt sərf edibsə, qayıtmağa da 7 - x saat vaxt sərf eləyəcək. Bunu aydınlaşdırdım. Deməli, 80 km sürətlə hərəkət edən avtomobil getdiyi yolu geri qaydayarkən, deməli 80-la gedir bu. 80-i vururam x-a qayıdərkən 60 km sürətlə hərəkət etmişdir. Qayıdərkən neçə ilə gedib? 60 ilə, düzdür? 60-ı vuracağam 7 - x-a. Bax bunun qaydanda sürətidir. Bu da gedəndə sürətidir. Düzdür? <coughs> 7 avtomobil 7 saat yolda olduğu məlumdursa, qayıtmağa neçə ə, saat vaxt sərf etmişdir? Qayıtmaq budur. Deməli, ə, gedəndə tutaq ki, bir dənə yol deyim də sizə. Məsələn deyim, ə, bax bu bizim yolumuzdur düzdür? Yolumuzdur. Bax bu bizim yolumuzdur. Bura gedəndə bax bu yerdən gəlirəm. Bu olur 5 kilometr. Məsələn deyirəm ha, məsələn üçün. Bu 5 kilometr. Bu qaydanda da 5 kilometr olacaq da bu yol. Ha, yol artməyəcək ki, gedib qaydanda artmır ki. Yəni demək istəyirəm ki, gedəndə və qaydanda yol bir-birinə bərabər olur. Onu demək istəyirəm. 80-i vururam x-a. Elə necə? 80x bərabərdir. 60-ı vururam 7-yə 420 -s 60-ı vururam x-a eləyir 60x. Düzdür? Deməli burdan 80x. Bax, mən -60-ı üstə gəl 60 kimi keçirirəm mötərizənin bərabərin sol tərəfinə. Bərabərdir 420. Burdan qaldı 140 əlli ilə 140x = 420-yə burdan da oldu x = 420 bölünsün 140. x də bərabərdir 3 eləyir də bu hə 3. Demək getməyə sərf eləyib 3 saat, bizə getmək lazımdır qaytmağı soruşur. Qaytmağa da 7 - 3 = 4 saat vaxt sərf eləyir. Cavabımız oldu nə? D bəndi. İndi bu videonu, bu dərsə başa düşmək üçün tutun, videonu saxlayın. Birincisi özünüz həll etməyə çalışın. Həll etdiniz, elədirsə, eləmədiniz videoya diqqətlə baxın. Mən açıq-aydın izah elədim. Əgər izahım xoşunuza gəlsə, bəyənməyi unutmayın. Bir də kanalıma abunə olmaya unutmayın.